xoş gəlmisən. Çox sağ ol, xoş gəlmiş olsun. Buranı o qədər gözəl coşdurdun ki, nə bilim, ağzım açıq qaldı da, belə sözün yaxşı mənasında. Çox sağ ol. Çox sağ ol. Əslində, gördüm, istədim daha ritmik musiqilər, yəni ardı olsun, amma təəssüflər olsun ki, yəni biraz yer azlığı da deyil, amma canlı musiqilər olsaydı, yəni musiqilər olsaydı, burada bir toy əhval-ruhiyyəsi yaradardıq ki, daha coşğun bir əhval-ruhiyyə keçsin tədbirimiz burada. İnanıram, çünki sən iştirak etdiyin tədbirlərdə mən olmuşam və o şounu, belə deyək, performansı burada da göstərə bildin. Necə idi? Xoşva gəldi mi bu hava, ümumiyyətlə? Çox əla, çox maraqlı. Əsas odur ki, yəni sizin radio mən arzulayardım ki, obrusu radiolarla rəqabətdə uduzmayasınız, həmişə irəlidə olasınız. Obrusu radiolar da bizim dostlarımızdır, amma radiolar nə qədər çox olsa, nə qədər baxımlı, qulaq asılmalı, gözəl olsa, bir o qədər Azərbaycanın uğurudur bu, sizlərin uğurudur bu. Çox təşəkkür edirəm ki, belə bir gözəl, şad günüzdə mənə də sahib dəvətləmişsiniz. Çox sağ olun. Nə vaxt, nə qədər tədbirləriniz çox olsa, biz də sizə dəstək olaraq qulluğunuza canla başla hazırıq. Yenə deyirəm, səhnə performansı sevir, o kinoda var deyir, adam biraz diri oyununda. İndi döndü, necə deyir orada, nə çatmır deyir orada kinoda. Yox, emosiya. Səhnədə Liboy bir sənətkarda, müğənnidə, idman, hər bir yəni sahədə mənə emosiya olmalıdır. Tamaşaçı darıxmamalıdır, yerində oynamalıdır ən azından. Və buna Allah'a şükür bacarırıq biz, əlimizdən gəlir. Təbrik edirəm bir daha, uğurlar sizə. Uğurlarınızın davamlı olsun. Oyun olsun ki, nə bilim, yubileylərimizi keçirdəyəsin. Uğurlar sizə, inşallah. Rəhbərliyimizə də minnətdarımızı bildiririk. Uğurlar bayramımızdan barək olsun. Radio vasitəsilə bütün dinləyicilərin bayramını təbrik edirəm.